Hər kəsə salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Bu gün sizinlə bu gözəl çörək reseptini paylaşacağam. Evdə əlinizin altında olan ərzaqlarla bəzi nöqtələrə diqqət yetirərək bu şəkildə çox gözəl çörəklər hazırlaya bilərsiz. Keçək ərzaqlara. 1 yemək qaşığı maya, 1 çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu. Burada 5 stəkan un ələmişəm və 350 ml ilıq su. Bu şəkildə qabın içərisinə ilk öncə 350 ml suyum əlavə edirəm. Daha sonra içərisinə maya əlavə edirəm, şəkər tozu əlavə edirəm və daha sonra bunları yaxşıca qarışdırıram. Onu qeyd etmək istəyirəm ki, ərzaqların miqdarını videonun alt hissəsində yerləşdirəcəm. Ordan girib baxa bilərsiniz. Və əgər reseptimi hazırlasaz, bəyənəsaz, Instagram səhifəmi də qeyd edəcəm. Ordan müəllimlə paylaşmağı unutmayın. Baxın bu şəkildə maya həll olundu çərəsində. Şəkər tozu ilə qarışdır, daha sonra unu yavaş-yavaş əlavə edirəm. Unu qətiyyən birdən birə əlavə etməyin, çünki bizim xəmirimiz çox yumşaq və ələ yapışan olmalıdır. Onun üzərindən duzumu da əlavə edirəm. Bir çay qaşığı duz gedir. Və bu şəkildə ilk öncə qaşıqla bir az qatılaşdıqdan sonra isə Əlimlə yoğurmağa başlayıram. Baxın bu şəkildə xəmirim dediyim üçün ki, dediyim kimi e, yumşaq olduğu üçün əlimi ara sıra unlayaraq xəmirimi bu şəkildə yoğururam. Qətiyən artıq un əlavə edib xəmiri bəlk etməyin, bu zaman çörəkləriniz də bərk alınar. Bu şəkildə artıq yetərlidir. 5-10 dəqiqə yoğurduqdan sonra üzərini streçlə bağlayıram. Xəmirimi isti yerdə mayalanana qədər gözlədirəm. Baxın, bayaq da qeyd etdiyim kimi, mən demişdim ki, unu birdən birə əlavə etməyin. Baxın, mənim hardasa yarım stəkan qədər unumdan artıq. Artıq xəmirim mayalandı. Dəzgəhin üzərini yaxşıca bolca unlayıram, çünki xəmirimiz çox yapışqan xəmirdir. Əlimi su ilə isladıb xəmirin havasını alıram və dəzgəhin üzərinə, alacağım onun üzərinə. Sonra əlimlə biraz toparlayıram xəmiri və daha sonra hissələrə ayırıram. Gördüyünüz kimi 8 ədəd eyni bərabər hissəyə bölməyə çalışdım. Daha sonra xəmirim gördüyünüz kimi necə yumşaqdır, necə ələ yapışqandır. Ondan istifadə edin bu vaxtlarda, yəni əlinizə çox yapışmaması üçün bu şəkildə unlu olan tərəfini içərisinə qatlayaraq kündələr hazırlayıram. Kündələri ilə hazırlayar-hazırlanmaz heç dincəltmədən başlayıram çörəklərimin formasını verməyə. Baxın, bu şəkildə əlimlə biraz açıram barmaqlarımla. Daha sonra qatlayaraq həmin hissədən barmaqlarımla sıxıram və daha sonra birləşdirirəm və bu şəkildə kənarlarını biraz nazikləşdirirəm, ortası orta hissəsi belə qalın qalsın. Bu şəkildə bütün çörəklərimi hazırlayıram. Baxın, yenidən bir daha göstərirəm. Bir kənarından başlayaraq içəri tərəfə qatlayıram və daha sonra qatladığım hissədən barmaqlarımla bərkidirəm və daha sonra Bu şəkildə etdikdən sonra kənarlarını əlimlə bir az incəldirəm. Və bütün gündələrimi bu şəkildə hazırlayıram. Daha sonra üzərinə bir dəsmal atıram və mayalanmağa qədər gözlədirəm gündələrimi. Təxmini yarım saat, 40 dəqiqə ən uzağı mayalansa yetərlidir bizim üçün. Baxın, bu şəkildə üzərini unladım. Bəzən üzərinə çox da un gədə bilər. <laughs> bu şəkildə, baxın, bir az üzərinə un sərf etdim. İstəsəz sadəcə su və ya hoxda yumurta və ya hoxda sadəcə qatıq da çəkmə. Onlar bu şəkildə iti bıçaqla üzərində dərindən yox, sadəcə üstdən çox az cızıqlar çəkirəm bu şəkildə. Dərindən etsəniz çörəyiniz çox parçalanacaq. İstəsəz bunu etmək edə bilərsiniz. Yəni çox da vacib deyil. Bu şəkildə çörəklərimi hazırladım və 250 dərəcədə sobaya bişməyə qoyuram. Qızar, altı qızarır. Daha sonra üzərinə qoyuram mən bu şəkildə çörəklərimi bişirirəm və daha sonra soyyana qədər üzərinə mətbəx dəsməliyi ilə bağlayıram ki, çörəklərim qurumasın və artıq soyudular. Baxın, bu şəkildə çox gözəl, içərisi çox gözəl bişib və çox yumşaq alınır. Çox dadlı olur, həqiqətən də sınasaz, inanın ki, peşman olmazsınız. Mütləq hazırlayın. Əvvəldə də qeyd etdiyim kimi, əgər hazırlasaz, videosunu mənimlə paylaşmağı unutmayın. İndi daha bir resept paylaşıram sizinlə. Baxın, bu şəkildə keks hazırlayacam şokoladlı borcamda. İçərinə lazım olan ərzaqlar: 4 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1/3 stəkan Yəni təxminən 60-70 milli dürü yağ, yarım stəkan 100 milli süd, 2 stəkan un, 3 xörək qaşığı kakao, bir qabartma tozu və bir vanilin. Bu şəkildə yumurtanı qabın içərisinə əlavə etdim. Biraz çaldıqdan sonra üzərinə duz əlavə edirəm, bir çimdik və daha sonra bir stəkan şəkər tozunu içərisinə əlavə edib yaxşıca qabaranana qədər çalıram bu hissədə. Yəni çox çalmaq lazımdır, əgər keksinizin çox gözəl, yumşaq alınmasını istəyirsinizsə. Baxın, gördüzmü? Yumurtanınla şəkər tozunun miqdarı necə artdı, rəngi necə açıldı. Bu şəkildə hazırladıqda keksləriniz çox gözəl, həm qabaracaq, həm də içərisi yumşaq alınır. İçərinə südü və duru yağı əlavə etdikdən sonra 15-20 saniyəyə qədər bu şəkildə bir-birinə qarşına qədər ərzaqları çalıram və daha sonra üzərinə qabartma tozuunu, vanili, unu və e, kakaonu qarışdıraraq ələkdən keçirdirəm. İlk öncə unun bir stəkan yarımını əlavə edirəm, yarım stəkanını saxlayıram. Çox birdən e, qatı olar deyə Sonra gördüm ki, yox, qatı deyil, durudur və daha sonra qalan yarım stəkan unu da içərinə ələdim. Yenə siz öz ununuzun markasından asılı olaraq dəyişə bildiyiniz üçün ehtiyatla əlavə edin unu, yəni çox da qatı bərk xəmir alınmasın. Baxın, xəmirimizin qatılığı, duruluğu bu şəkildə olmalıdır. Belə hazırladıqda çox gözəl, çox normasıdır, tam. Qeyd etdim kimi borcamda hazırlayacam. Borcamın içərisinə bir çay qaşığı qəd qədər duru yağ əlavə etmişəm. Fırça ilə bu şəkildə kənarlarını, içərisini çox yaxşı yağlayıram, hər tərəfini. Və daha sonra hazırladığım xəmiri içərisinə əlavə edirəm və 180 dərəcədə, yəni çox da qalın olmadığı üçün təxmini 35-40 dəqiqə ərzində bişdi məndə sizin sobanızda necə olub, təbi ki, bu vaxt dəyişə bilər. Onun üçün ehtiyatlı olun. İlk 20-25 dəqiqə sobanın ağzını qətiyən açmayın ki, keksinizin havası sönməsin. Baxın, bu şəkildə artıq mənim keksim bişdi və soyudu. Soyuduqdan sonra bu şəkildə diş çöpü ilə ə, hər tərəfini çoxlu-çoxlu çoxlu deşikləyirəm və daha sonra üzərinə bir stəkan süd əlavə edirəm. Mən çox sulu-sulu sevmədiyim üçün keksə bir stəkan əlavə etdim. Ancaq siz çox sulu, yumşaq keks servisinsə yarım stəkanda artıra bilərsiniz. Axı m çalışıram ki, hər tərəfinə eyni dərəcədə südlə isladım. Daha sonra da isladıram və bu şəkildə südü biraz canına çəkməyini gözləyirəm və bu sırada da üzərinə şokolad sosu hazırladım. Ancaq şokolad sosunu çəkə bilməmişəm. Onun üçün onun da ə, keksində ərzaqlarını videonun alt hissəsində qeyd edəcəm sizlər üçün. Oradan dirib baxa bilərsiniz. Baxın bu şəkildə artıq keksimi dilimləyirəm. Mən heç göstərmədən hazırlayın kimi dilimlədim. Bu şəkildə dilim halda soyuducuya yerləşdirdim. Bir gün qaldıqdan sonra ləzzəti daha da artır. Bu şəkildə çox ləzzətini hiss etməyə də bilərsiz. Şokolad sosunu istəyirəm burada deyim sizlər üçün, hazırlamağını göstərə bilməsəm də, dediyim kimi videonun alt hissəsində də qeyd edəcəm. 2 stəkan südü və yaxud 1 stəkan süd və 1 stəkan, stəkan su əlavə edib hazırlaya bilərsiz. Mən 2 stəkan süddən hazırladım. İçərisinə 2 xörək qaşığı kakao, 3 xörək qaşığı şəkər tozu əlavə etdim. 1 dolu xörək qaşığı un əlavə etdim və bu şəkildə sosumu hazırladım. Biçdikdən sonra üzərinə 1 dolu çay qaşığı kərə yağı da əlavə etdim. Və bir az ilıqlaşandan sonra keksin üzərinə tökdüm. Baxın bu şəkildə artıq keksim. Qabın içərisinə aldım. Çox gözəl dadı da çox möhtəşəm olur. Dədiyim kimi bir gün dincətsəsəz daha dadlı olar. Videonun alt hissəsində hazırlamağımı görməyi istədiyiniz reseptləri yazasız, mən də çox sevinərəm. Sizin istəklərinizi nəzərə alaraq həmin reseptləri hazırlayaram. Əgər videolarımı, kanalımı bəyənibsizsə, abunə olub yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allah'a əmanət olun.